ən möhtəşəm yeni il Gilavarda yaşanar. Bəmbəyaz 2020-yə Gilavarın ecazkar bəyaz zalında möhtəşəm fürsətlər, gözənilməz sürprizlər, səhərə qədər çılğın əyləncə, nağıl kimi bir gecə, xəyal etdiyinizdən də artıq, bənzərsiz şov proqram və hədiyələrlə gecənizdən zövq alın, ilinizə rəng atın, Gilavar yeri var. Telefon 012 496 35 35, mobil 050 236 14 41, 055 363 20 10.